Türkiye Cumhuriyet Halk Partiyası Parlament Fraksiyasının həmsədri Kemal Kılıçdaroğlu üzvü olduğu partiyanın sədrliyinə öz namizədliyini irəli sürüb. O, partiyanın iclasında çıxış edərək, CHP'nin barəsində qurulmuş hilə və planları alt-üst etmək üçün siyasi səhnədə daha qəti addım atmağın düzgün olduğunu bildirib. Qeyd edək ki, Kemal Kılıçdaroğlu 1948-ci ildə Türkiyənin canub-şərqindəki Tunceli əyalətində dünyaya gəlib. Ankara İqtisad və Ticaret Elmlər Akademiyasını bitirib. Türkiyə Əmək və Sosial Təminat Nazirliyi, Sosial Təminat Qurumunun və Sosial Sığorta Qurumunun sədri vəzifələrində çalışıb. Daha sonra Nazirlik Aparatının rəhbərin müavini təyin edilib. 1999-cu ildə təqavüdə çıxıb. 2002-ci və 2007-ci illərdə keçirilən parlament seçkilərində CHP-dən namizədliyini irəli sürüb və İstanbuldan millət vəkili seçilib. 2009-cu il martın 29-unda keçirilən bələdiyyə seçkilərində CHP-dən İstanbul bələdiyyə sədrliyinə namizəd olub və 36% səs toplamasına baxmayaraq 44% səs alan AKP namizədi Qədir Topbaşov Kılıçdaroğlu evlidir, 3 övladı var.